Ertesi gün Nova dərisinin vəziyyətini yeniden qiymətləndirmək qərarına gəlir. Amma qırışlar və qızartılar onu hələ də kədərləndirirdi. Kəşflərindən ilhamlanan doktor sevdiyi qadının üzündə kədər görür. Onu hətta sevdiyi bahar çiçəklərindən, yasəmən və yemişandan ibarət buket belə sevindirmirdi. Amma bir dəqiqə, məhz onlar bu vəziyyətdən çıxmağa kömək edəcək deyə doktor qərar verir və yeni şah əsərini yaratmağa yollandı. Laboratoriyadan gələn parlaq işıq Novanı yuxudan oyatdı. Yenə orada nə edir? Axı bu göz ətrafı bölgə üçün yeni bir kremdir. Nova dərhal həyat yoldaşının yeni ixtirasını sınamaq istədi və hiss etdiklərindən məmnun qaldı. Bizim doktor həmişə olduğu kimi sevdiyinin dərisinə nüfuz etməkdən və nəticəni özü qiymətləndirməkdən özünü saxlaya bilmədi. Lakin kremdən sonra dərinin hamarlığı onun acı zarafat etdi və alimin marağı ona baha başa gəldi.